Rusiya müdafiə naziri Sergey Şoyquq Qərbin Ukraynaya verdiyi silahların sayını açıqlayıb. ITV-nin Moskva müxbiri xəbər verir ki, Rusiya müdafiə nazirliyinin kolleqiyasında çıxış edən Şoyquq Qərbin indiyə kimi Kiyevə 5220 tank, piyada döyüş maşını və zirehli personal daşıyıcısı, 28 təyyarə, 87 helikopter, 23 min poa, 1300-dən çox artilleriya sistemi verdiyini söyləyib. Şoyquq Ukraynanın əks hücum zamanı 159 min canlı qüvvəsini itirdiyini yini də qeyd edib. Onun sözlərinə görə Ukrayna silahlı qüvvələrinin xüsusi hərbi əməliyyat başlayandan itkiləri 383 min nəfər olub. Şoyğu bildirib ki, Azov dənizi Rusiyanın daxili dənizinə və Ukrayna isə faktiki olaraq müflis ölkəyə çevrilib.